Demokratiya zirvəsində Cənubi Qafqazdan yalnız bir ölkə rəhbərliyi iştirak etmədi. Azərbaycanım. Ermənistan lideri əvvəl öz ölkəsində demokratik islahatlardan daha sonra Qarabağ problemindən danışdı. Paşinyan beynəlxalq şəffaflıq indeksində, Moldova prezidenti Maya Sandu demokratiya indeksində ölkənin irəliləməsindən danışdı. Belə çıxır ki, İlham Əliyevin kağız parçası adlandırdığı hesabatlar demokratiyalar üçün istinad yeridir. Sevinç xanım, əvvəlcə bizim hörmətli izləyicilərimizin nəzərinə çatdıraq ki, Paşinyan bu demokratiya sammitindən öz gündəliyini dünyaya çatdırmaq üçün konkret olaraq son aylarda gücləndirdiyi anti-Azərbaycan təbliğatı üçün geniş bir tribuna kimi səmərəli istifadə elədi. Vaxt az idi, orada hamının vaxtı azdı, amma o az vaxtda nə dedi Paşinyan? Sizin də dediyiniz kimi. Vurğunu saldı bir, Ermənistanın demokratik dövlət olmağına və orada iştirak edən 120 ölkənin 119-una mesaj verdi ki, biz də sizlənik, siz də bizlənsiniz. Bizi birləşdirən ortaq dəyərlərimiz var. Biz də demokratik ölkəyik. Onlarla birlik ovqatı yarattı. Sonra neynədi? Orada olan o demokratik ölkələri bizə qarşı kökləməyə çalışdı. Azərbaycanı həm ötən il sentyabr döyüşlərinə görə qınadı, həm Laçın yolundakı aksiyalara görə qınadı. Güya bizi Qarabağda etnik təmizləmə, soyqırma hazırlıqda bizi qınadı. Təsəvvür edin, əlbəttə ki, onun buna mənəvi baxımdan heç bir haqqı yoxdur. Çünki Azərbaycan torpaqlarını işğal edən onun bugün rəhbəri elədiyi ölkə olub. Azərbaycan torpaqlarında etnik təmizləmə eləyən onun rəhbəri elədiyi ölkə olub. Həmin Ermənistanın özündə etnik təmizləməni eləyən onun rəhbərliyi elədiyi ölkə olub. Amma bugün əlində olan vasitədən bizə qarşı səmərəli şəkildə istifadə edir. Bu əks tərəfdir, rəqibdir. İndi biz sülhə hazırlaşırıq, ortada konkret isti savaş yoxdur. Ona görə biz tutaq ki, düşmən deməyək, amma ən azı siyasi rəqibdir. Bu saat gələcək sülhün necə formalaşacağı həmin bax bu siyasi polemikalarda müəyyənləşir. Gələcəkdə Azərbaycanla Ermənistan arasında sülh olacaq və onun necə olacağı bu polemikalarda, bu yarışda müəyyənləşir. Bunları bizə deyir və sonra da özünün sülh tərəfdarı olduğunu təqdim edir. Etiraf edək ki, əks tərəf olsa da, bizə qarşı çox böyük qanunsuzluqlarda iştirakı olsa da, öz dövlətinin marağından düzgün mövqe seçib. Özünü sülh tərəfdarı kimi təqdim edir, demokratik tərəfini qabardır və bütün dünyanı bizə qarşı qaldırır. Özünün maraqlarına görə, anti-Azərbaycan maraqlarına görə həmin o maraqlara uyğun hərəkət edir. Biz nə edirik? Biz heç nə. Çünki biz elə yerlərdə yoxuq. Çox təəssüf ki, demokratiya sammiti kimi olduqca vacib bir institut bizsiz formalaşır. Və bu gedişlə ölkədə hakimiyyət dəyişikliyi olmayana qədər Azərbaycan bu vacib institutdan kənarda qalacaq. Baxın, mən indi bu demokratiya sammiti haqqında biraz bizim izləyiciləri məlumatlandırmaq istəyirəm. Ötən il birinci sammitdə 112 ölkə iştirak eləmişdi. İndi onların sayı qalxıb 120-yə. Mən indi olmayan dövlətləri də təhlil eləmişəm. Çox rahatlıqla yaxın illərdə o sayı 130-140-a gəlib çatacaq. Baxın, Rusiya əleyhinə böyük beynəlxalq koalisiyanın ən böyük formatı BMT baş məclisindəki səsvermələr idi. Həmin o səsvermələrdə birində deməli Rusiya əleyhinə qərar 143 səslə, birində 141 səslə keçib. Yəni 140 plus Rusiya əleyhinə səs var BMT baş məclisində. Amma burada demokratiya sammitində gəlib say 120-yə çatıb. Bu proses, ABŞ maraqlıdır ki, bu proses ildən də davam eləsin, dünyada demokratik ölkələrin sayı artsın, bütün qitələrdə demokratik ölkələrin sayı artsın və təsəvvür eləyin ki, məsələn, bir az da genişlənsə və bu prosesdə artıq 120 də yox, 130, 140, 150 dövlət iştirak eləyəndə dünyanın ən böyük siyasi güc mərkəzinə həmin bax bu demokratiya sammiti çevrilə bilər. Əgər ABŞ-ın özünün daxili siyasətində ciddi bir dəyişiklik olmasa, ABŞ bu mexanizmi çox gücləndirə bilər və bu artıq qərbin yox,
ümumbəşəri ən güclü demokratik institut ola bilər. Bu günlərin demokratiyanın, demokratik ölkələrin ən güclü institutları hansılardır? NATO, indi Finlandiyada girəndən sonra 31 ölkə oldu. Avropa Birliği 27 ölkə, Böyük Britaniya çıxandan sonra. Böyük 7-lər, əsasən bu qurumlardır da. Hamısı demək olar ki, aşağı-yuxarı qərb qurumları. Böyük 7-lər istisna olmaqla. Amma bu demokratiya sammitində birləşən qüvvələr NATO'dan da, Avropa Birliği'ndən də, Böyük 7-lərdən də, üçü birlikdə olduğundan da daha geniş bir spektri əhatə edir. Və indiki dünyada gedən proseslər onu göstərir ki, BMT artıq əvvəlki funksiyasını yerinə yetirə bilməyəcək. Əvvəlki qaydada BMT qalacağı təqdirdə o heç bir əhəmiyyətli qərarların alına bilməyəcəyi bir quruma çevriləcək. Ya o islah olunacaq, ya da faktiki o iş qabiliyyətini, fəaliyyət qabiliyyətini itirmiş olacaq və demokratiya sammitində toplaşmış demokratik dövlətlərin, dəyərləri bölüşən dövlətlərin gücü və dünya siyasətində təsiri artacaq. İndi görürsünüz biz nədən məhrum oluruq? Və orada həmin o 120 dövlət ki təmsil olunur, onun neçəsi Afrika ölkəsidir, neçəsi Asiya, neçəsi Latin Amerikası ölkəsidir, onların çoxsu üçün bizimlə Ermənistanın böyük bir fərqi yoxdur. Heç tanımırlar da düz əməlli. Bir çoxunun, əksəriyyətinin bəlkə də heç Azərbaycanda və Ermənistanda səfirliyi də yoxdur. Nə Azərbaycanda, nə Ermənistanda milli maraqları da yoxdur. Kənardan baxanda da hamımıza Qafqaz kimi baxırlar, postsovet məkanı kimi baxırlar. Müəyyən halda bəziləri taxtı Şərqi Avropa kimi bəlkə baxırlar. Asiyanın, Avropanın arasındakı körpü kimi baxırlar. Yəni bizi kənardan çox da fərqləndirmirlər. Amma Ermənistan o çevrəyə qoşulmaqla onların hamısına bir köynək yaxın olur. Və biz dışlanırıq, kənarda kimlər qalıb? Avtoritar rejimlər, diktaturalar. Deməli, həmin o 120 dövlət ki, o demokratiya sammitində təmsil olunur. Onların gözündə, məsələn, biz tutaq ki, Belarusla, Venezuela ilə, Eritriya ilə, Kuba ilə, Şimali Koreya ilə, bu qəbildən olan dövlətlərlə assosiasiya olunur. Necə ki, zaten olsa beynəlxalq hesabatlarda biz həmin dövlətlərlə bir sıralara düşürük. Və Azərbaycana qarşı bu stereotip formalaşır. Hə, qaldı ki, sizin sualınızda var ki, demokratiya və bu hesabatlar böyük gücmüş, əlbəttə böyük güc. Müasir dövrdə imic, obraz, nüfuz müəyyən məqamda hətta hərbi gücdən də təsirli ola bilir. Sizə bircə misal deyim. Əgər Ukrayna demokratik ölkə olmasaydı, məsələn, elə Ukraynada Belarus kimi bir rejim olsaydı, sadəcə imperiyanı böyütmək üçün Putin ora hücum eləsəydi, indi bugün bəşəriyyət Ukraynanın ətrafında toplandığı kimi, o zaman o diktatura rejimi olan Ukraynanın ətrafında toplanardı mı? Xeyr. Bir mənalı şəkildə deyirəm ki, xeyr. Amma bugün demokratiyanın gücü o balaca, zəif Ukraynanı görürsünüz necə gücünə güc qatıb? Necə onu məqlub edilməz eləyib? Onu belə məqlub edilməz eləyən demokratiyanın gücüdür. Nüfuzun gücüdür. Obrazın gücüdür. Ona görə də biz bilməliyik ki, əlbəttə ki, obraz indiki zamanda çox şey deməkdir. Başqa bir məsələyə baxaq. İndi biz danışdıq ki, artıq Qarabağ məsələsində hərb mərhələsi geniş ölçüdə, xırda toqquşmalar olacaq. Amma geniş ölçüdə qalıb arxada. Və hamı razılaşıb ki, hansısa bir sülh razılaşması olmalıdır. Amma o sülh razılaşmasının kimin xeyrinə olması ilə bağlı Azərbaycanla Ermənistan çiyinləşir. Azərbaycan güclü olduğu hərbi müstəvidə bu çiyinləşməni aparmaq istəyir. Ermənistan da güclü olduğu diplomatiya müstəvisində bunu eləmək istəyir və bizi də təxribata çəkir ki, biz təliyə düşək. İndi bu vəziyyətdə həmin o gələcəkdəki Azərbaycan-Ermənistan sülh sazişinin nə dərəcədə Azərbaycanın yoxsa Ermənistanın xeyrinə olacağı, o cümlədən Qarabağda yaşayan erməni milli azlığına Azərbaycan tərəfinin hansısa güdəşdə getməyə məcbur olub olmayacağı xeyri dərəcədə obrazdan, imicdən asılıdır. Dünyada sən haqsız kimi tanınırsan bütün əksər məsələlərdə, bütün digər məsələlərdə səni yalancı kimi, saxtakar kimi, zorba kimi tanıyırlarsa, yalnız bir məsələdə sənin həqiqəti dediyinə çox az adam inanacaq. İndi hamının da işi gücü var ki, bütün gücü ilə hamı gəlib, deməli, su təhqiqat aparmayacaq, dövlətlər
Azərbaycan-Ermənistan münaqişəsini araşdıran institutlar qurmayacaq, tarixi araşdırmayacaq. Onlar baxırlar, onlar baxırlar. Məsələn, Avropa Parlamentində bu deputatlar nəyə görə az qala yeşdiriliklə Azərbaycanın əleyhinə o qətnamələri qəbul edirlər? Çünki o qətnamənin əvvəlində gəlir nə qədər Azərbaycanın daxili siyasəti ilə bağlı olan negativ məqamlar. İşgəncə var mı? Var. Qanunsuz olaraq insanlar həyatdan məhrum edilir mi? Edilir. Müxalifət əzilir mi? Əzilir. Seçki saxtalaşdırılır mı? Saxtalaşdırılır. Media əzilir mi? Əzilir. Hətta xaricdən fəaliyyət göstərən blokçuların, jurnalistlərin həyatına təhlükə var mı? Var. Bütün bunların hamısını oxuyandan sonra o deputat görür ki, növbəti bəndində də yazılıb ki, Qarabağdakı ermənilərə qarşı da Laçın yolu bağlanıb və blokada qoyulub. Avtomatik olaraq düşünür ki, bu 7-8 maddənin hamısı düz idisə, ölkənin köklü çoxunluq əhalisinə bu cür şeylər baş verirsə, o zaman elə yəqin milli azlığa da, xüsusən də arada konflikt olub, yəqin bunu eləyənlər. Yəni, insanlar bəzi hallarda hətta vicdanlı şəkildə yanıla da bilərlər. Yəni, onların bizə qarşı hansısa bir qərəzi olmaz, onlar özlərini axıra qədər vicdanlı və dürüst adam kimi sayarlar, öz gözlərində elə olarlar, amma bizə qarşı səhv edirlər. Nəyə görə? Çünki biz bütün başqa məsələlərdə bizim vəziyyətimiz bərbaddır. Biz haqsız, işğalçı Rusiyanın yanında kimi görünürük. Baxın, həmin o qətnamədə bizə qiymət vermişdilər, bizi tənə eləmişdilər bizə ki, siz Ukrayna ərazisini heç bir bəhanə olmadan işğal edən, ona qarşı aqressiv işğalçılıq müharibəsi aparan Rusiya ilə müttəfiqsiz. İşğalçının, zorbalıq eləyənin, dünyada suverenlikləri tanımayan bir dövlətin müttəfiqi olmaq artıq sənin reputasiyanı salda aşağı. Üstəlik, öz xalqının da haqlarını tanımırsan, öz xalqını da əzirsən, o da saldı səni aşağı. Demək, ona görə də demokratiya, hesabatlar, beynəlxalq imic, demokratiya sammitindəki mövqe, bunların hamısı siyasi resursdur. Dövləti gücləndirən, ölkəyə investisiyalar gətirən, ölkəyə maddi yardımlar gətirən, ölkəni xarici təhlükələrdən qoruyan bir gücdür. Baxın, indi siz bu sualda adını çəkmişsiniz. Moldova, balaca bir ölkə. O da özünün öyündüyü ilə danışır ki, müəyyən demokratiya indeksində irəliyə gedib. İndi o balaca bir ölkə, əgər demokratik olmasaydı, Rusiyanın hal-hazırda o ölkəyə qarşı müəyyən çevriliş planları var. O ölkəyə qarşı müəyyən aqressiv planları var. O balaca ölkə, kasıb ölkə onun qabağında tək dura bilərdi mi? Və indiki olan dəstək, baxın, Moldaviya artıq Avropa Birliyi namizədlik statusu verib. Onun o demokratiyası olmasaydı, ona bu status verilərdi mi? Nə olardı? Məcbur olardı, Belarus kimi qoşulardı həmin Rusiya imperiyasına. Ona görə də bilmək lazımdır, əziz həmvətənlər. Bugün demokratiya təkcə idarə etmə forması deyil. Demokratiya gücdür, nüfuzdur, milli təhlükəsizlik məsələsidir, investisiyadır, iqtisadi inkişafdır, rifahdır, sabaha əminlikdir, xoşbəxtlikdir. Ona görə də demokratiya ilə bağlı söhbətlər olanda xahiş edirəm bunu ikinci dərəcəli sayıb kanalları dəyişməyə çalışmayın. Demokratiya həyatımızın mahiyyətidir. O olacaqsa insan kimi yaşayış olacaq. O olmayacaqsa bütün müstəvilərdə uduzacağıq və bütün müstəvilərdə həyatımız daha da ağırlaşacaq, çətinləşəcək.